Hoş gördük hər birinizi, hörmətli YouTube kanalımın izləyiciləri və mən sizin yazdığınız suallar üzərində yenə mövzu hazırlamışam. Belə bir sual verib izləyici, aybaşı öncəsi mənim halım pisləşir, təzyiqim qalxır və s. Və mən də bu sual əsasında premenstrual sindromdan danışmaq istəyirəm. Premenstrual sindrom və yaxud da aybaşı öncəsi sindrom bu demək olar ki, qadınların əksəriyyətinin az və ya çox dərəcədə əziyyət çəkdiyi bir simptomdur, sindromdur. Və hansısa qadında premenstrual əlamətlər, yəni menstruasiya öncəsi, aybaşı öncəsi müşahidə edilən simptomlar az formada özünü biruzə verirsə, digər bir qadında çox kəskin bir şəkildə biruzə verir. Və bunun səbəbləri tam olaraq yəni elmə məlum deyil, nə üçün bir qadın yəni rahat keçirirsə o dövrü, digəri çox ağır keçirir. Lakin səbəblər daha çox yenə də hormonal faktorlara bağlanır. Və aybaşı öncəsi sindromu, yəni premenstrual sindromun əlamətləri iki qrupdur. Bir emosional simptomlar, əlamətlər, bir də fiziki əlamətlər var ki, ən sıx yayılanı emosional əlamətlərə aiddir. Bunlar qadının yuxusuz olması, yuxusuzluqdan əziyyət çəkməsi həmin dövrdə, əsəbi olması, acıqlı olması və yaxud da əksinə depressiyaya düşməsi. Bəzi qadınlar əksinə yuxuluqdan şikayətlənirlər ki, məni tez-tez yuxu basır və yaxud da həddindən artıq aqressiv olması və s. müxtəlif formada emosional yəni dəyişikliklər ola bilir. Fiziki əlamətlər isə ən çox sıx rast gəldiyimiz süd vəzlərində olan gərginlik, ağrı. Bu da bəzi qadınlarda az olur, bəzi qadınlarda isə çox şiddətli şəkildə biruzə verir. Bundan əlavə əldə, ayaqda, üzdə azacıq şişkinliklərin olması, bəzən hətta qabarıq şişkinliklərin olması, müxtəlif bədən ağrıları, baş ağrıları və s. kimi çox geniş rəngarəng yəni simptomlar var premenstrual sindromun içərisində. Və bu simptomları digər xəstəliklərdən ayırmaq üçün bəzən bunu qadınlar gəlir, pasiyent gəlir, premenstrual sindrom kimi izah edir, yəni aybaşı ilə əlaqələndirir, amma araşdırdıqda bunun altından əslində digər xəstəliklər çıxır. Yəni məlum olur ki, qadının nevroloji problemi var və yaxud da qalxana bənzər vəzin disfunksiyası, digər yəni endokrin vəzlərin işində pozulmalar var. Bu səbəblərdən yəni bu əlamətlər narahat edir və ona görə də xəstəlikdən ayırmaq üçün premenstrual sindromu fikir vermək lazımdır ki, bu əlamətlər məhz aybaşıya 4-5 gün qalmış başlayır və aybaşının başlaması ilə də 3-4 gün ərzində itib gedir və mütəmadi olaraq bir neçə ay ərzində bu şəkildə təkrarlanırsa artıq bu zaman premenstrual sindrom adı verə bilərik buna. Və müşahidələr onu göstərir ki, premenstrual sindromdan daha çox digər yanaşı xəstəlikləri olan nevroloji, endokrinoloji və s. problemləri olan qadınlar sıx əziyyət çəkirlər. Yəni onlarda bu simptomlar daha qabarıq olur. Müalicəsinə gəldikdə isə əlbəttə, yüngül formalarına biz həmən həb, dərman təyin etmirik. Belə formalarda biz qadınlara yuxu rejiminin normallaşdırılması, təmiz havada gəzmək, idman və s. kimi yəni üsullarla keçinməsini tövsiyə edirik. Bəzən bunlar ilə kömək edir. Amma qadın əgər kəskin şəkildə, yəni ağır formada premenstrual sindromdan əziyyət çəkirsə, bu zaman artıq müəyyən qrup həblərin təyin edilməsi ilə bu simptomların xeyli yüngülləşdirilməsi, bəzən hətta keçib getməsi də mümkündür. Bugünlük bu qədər. Ümid edirəm ki, izləyicimiz bu sualı verən öz cavabını ala bildi və digər qadınlar da bu problemə gəlir narahat edirsə, onlar da cavab ala bildilər və siz də sizi narahat edən problemlərinizi, suallarınızı bizə yazın. Cavabları eşitmək üçün də YouTube kanalımıza abunə olmağınız yetərlidir.